Ölkədə sütkü yağlarının istehsalı artırılır. Yeni yerli müəssisələrin açılması bu məhsulu olan tələbatı ödəməklə yanaşı, həm də ixrac potensialını artırır. Bu məhsullar gələcəkdə Made in Azərbaycan adı altında xarici bazarlara da çıxarılacaq. Azərbaycanda sürtkü və mühərrik yağlarına olan tələbat yerli istehsal hesabına ödəniləcək. Hazırda xarici məhsulların üstünlük təşkil etdiyi bazarlarda yerli məhsulların sayı artırılacaq. Bu məqsədlə Sumqayıt Kimya Sənaye Parkında sürtkü yağları zavodu fəaliyyətə başlayıb. Məhsədə əsasən hava, dəniz və avtomobil nəqliyyatı, kənd təsərrüfatı, sənaye və energetikada istifadə olunan yağlar istehsal olunacaq. Test rejimində işləmişik. Test rejimində hər bugün 3 növ yağ üzrə bizim təqribən 80 ton yağımız mövcuddur və xammal bazası yaranan kimi biz istehsala başlamaq. Zavodda yüksək keyfiyyətli məhsul əldə etmək üçün müasir qurğulardan istifadə olunur. Bu, həm də yerli sürtkü yağlarının xarici məhsullarla rəqabətə davam gətirməsinə imkan yaradacaq. Bir sürtkü yağının hazırlanması üçün 16 saat vaxt sərf olunur. Belə ki, yağların hazırlanması üçün qatqı məhz gördüyünüz bu qurğuya daxil edilir. Daha sonra isə bu Almaniya istehsalı olan xüsusi blenderlərdə qarışdırılaraq 4 saat ərzində bişirilir. Hazır məhsul testdən keçirilərək daha sonra hazır çənlərə yığılır. Oradan isə məhsullar təbii ki, qablaşdırılaraq satışa çıxarılır. Mütəxəssislər bildirir ki, ölkədə sürtkü yağları istehsalının artırılması ilə idxal azalacaq. Həmçinin bu məhsullar Made in Azərbaycan adı ilə xaricədə çıxarılacaq. Ümumi investisiya dəyəri 10 milyon Amerika Birləşmiş Ştatları dolları olan zavod sürtkü yağlarının Türkiyə, Gürcüstan və MDB ölkələrinə ixracını planlaşdırır. Azərbaycanda hal-hazırda böyük mühərrik yağlarına və digər sürtkü yağlarına böyük tələbat var və bizim bazarımızın tutumu istehsal elədiyimiz məhsulların həcmindən bir neçə dəfə çoxdur. Bir neçə dəfə qeyd eləmişik biz bunu. 30 min ton məhsul istehsal, illik 30 min ton məhsul istehsal etməyimizə baxmayaraq bizim gələcəkdə genişlənmək imkanlarımız var və məhsul istehsalını inşallah 50 min tona qədər çatdırmaq imkanlarımız mövcuddur. Müəssisə yeni iş yerlərinin açılmasına da imkan verib. Belə ki, sürtkü yağları zavodunda 100 nəfər daimi iş yeri ilə təmin olunub. Təməli qoyulan və 2018-ci ildə fəaliyyətə başlayacaq bir neçə müəssisədə isə yüzlərlə iş yerinin açılması nəzərdə tutulur. Zümrüd İbrahimova, Rüfət Əliyev, Lider TV.